dəyişəndə mən orada ə, öz binamızın iki sakinini gördüm. Yəni çox sevindim, sevindim ki, döyüşdə bizlə bir yerdədilər, hamımız bir yerdə döyüşürdük. Söhbət Vətən müharibəsində döyüşmüş, qəhrəmancasına şəhid olmuş Necat Salahov və Əmrah Rəcəbovdan gedir. Hər ikisi internatda böyüyüb Bir il bundan öncə dövlət tərəfindən onlara verilən bu evlərdə məzun şəhərçininə yaşayıblar. Anası ikinci qrup əlil olan Nicat Ağöy xanımın yeganə övladı idi. Məs buna görə də onu hərbi xidməti aparmasalar da bir neçə illik mücadilədən sonra özünün təkidilə axır ki arzuladığı hərbi formasına qovuşur. Dekabrın 4-ü evə qayıdacağını desə də Minaya düşərək şəhid olur. Qoydur, dedik, öcəyiz, mənim, məsəl, o alpaq yoxdur. əslində dedi ki, dedim əsiz ay nədir ha? həm babə ha. mən əsən evladım kimi olub uşaq mənə. yəni mənim bir qız evladım var. mən fikirləşirdim ki Allah necə deyə razı qetməsin ki mənə ikinci evlad lazımdı. ancaq nicat onun qaqası nicat idi şərtlər qəqəd yedə qalmışdı yana. Bu böyük ürəkli gidləri birləşdirən tək internat həyatı deyil. Orduya könüllü olaraq yazılan Seymur Qazımlı deyir ki, düşmənə qarşı birlikdə vururduqları üçün özlərini xoşbaxt hiss edirlər. Seymur bu həyatə sağ qayıtsa da, dostları Əmrahla Nicat şəhidli zirvəsinə ucaldılar. Bir mərhələdə qalırıq, eyni blokda qalırıq, eyni internat internatlar oxumuşuq hə yəni, dövlətimiz sağ olsun ki bu günü bu günlərdə hər içimizə də mənzil verib Nizat adına da mənə də internet mənzili kimi. Yəni o onu deyə bilərəm ki, Nizatla birlikdə döyüşdü, bir istiqamətdə, füzulli istiqamətində, hadr istiqamətində Nizatla döyüşdü və Nizat çox böyük qəhrəmanlıqlar göstərirdi. Nizatla yəni Nizatın qəhrəmanlarına qəhrəmanlığına şəxsən özüm şahid olmuşam. Yəni biz Çünü bu günə qədər heç birimiz inana bilmirik ki, hə bizim e, Nizad qardaşımız yəni şəhid olub. Evə sevinirdi ki, yəni biz eyni məhləyə, eyni binaya bir yerdə gedəcəyik, sağ-salamat gedəcəyik. Sadəcə Nizatla bizim, Şuşaya, e, bizim yollarımız ayrıldı. Nizatı qaldırdılar Şuşaya, müdafiə etsin. Nizatı Şuşaya qaldırdılar. Mən Xəlbəcərə, bizim orda yollarımız ayrıldı. Və bir neçə müddət sonra mən eşitdim ki, Nizat orada e, mina düşərək şəhid olub. Çox sədaqətli şahid idi. O e, bizim burada məzun evin sosial müəssisəsinin futbol komandamız vardı. Orda hücumçu olaraq, e, yəni hücumçu idi. Sonra yaxşı səsi vardı, həvəskar e, mahnı oxuyurdu. Yəni hansısa bir yığışanda bir yerə biz e, mahnı oxuyurduq yəni bizi şənləndirirdi. Uşaqlıqları internatda, gənclik illəri məzun evində keçən bu dağ ürəyli gidlərin son mənzili Şəhidlər xiyabanıdır. Dövlət qayğısı ilə böyüyən oğullar torpaq uğrunda canlarını fəda etdilər. Dünyayə cəsarət dərsi verən mərd oğullar. Zirvəniz əl çatmazdı.